Milli Məclisin deputatı Fazil Mustafanın paytaxtın Sabunçu rayonunda yaşadığı evin qarşısında odlu silahdan açılmış atəş nəticəsində xəsarət alması faktı ilə bağlı prokurorluq tərəfindən cinayət işi başlanıb. Hazırda Baş prokurorun birinci müavini, Bakı şəhər prokuroru və istintaq əməliyyat qrupu hadisə yerindədir. Media nümayəndələrindən Baş prokurorluğun mətbuat xidməti ilə dəqiqləşdirmədən hadisə barədə məlumatların yayılmaması xahiş olunur. Məhəlləsinin linki.